Hər vaxtınız xeyir olsun. Əvəzliklər bölümündəyik. Keçən dərs əvəzliklərin adlıq hal və obyekt halına baxdıq. Dedik adlıq hal cümlədə mübtəda, obyekt halı isə feildən və sözönüdən sonra gəlir. Yəni biz də desək tamamlıq rolunda olur. Düzdür, biraz fərqləri də var. Bugün isə yəli əvəzliklərindən tanış olacağıq. Yəli əvəzlikləri. Gəlin vaxt itirmədən baxaq. Mövzumuz yenə the pronouns. Yəli əvəzləri the possessive pronouns, possessive pronouns. Yəli əvəzləri özü iki yerə bölünür. Yəni bizim ana dilimizdə belə bir məqam yoxdur, amma ingilis dilində var. The conjoint form, yəni söhbət aslı formadan gedir. Bu yəli əvəzləri bizdən mütləq isim istəyir. My, mənim, your, sənin, sizin. Keçən dəsə yadınıza gəlir, dedim ki, bəzi şagirdlər bu r, your, or hərfi ilə bitən əvəzliyə siz deyirlər, xeyr. Yaddan çıxarım bunu. You, bu rısız. Bu elə həm sən, həm də siz deməkdir. Rıynan sənin, sizin. His, onun kişi cinsində. Her, onun qadın cinsində. It, keçən dəfə it haqqında nə dedik? Non-human form. Yəni, qeyri-insani, əşyaya aid elə, ideyaya aid elə, heyvana aid elə, insana lazım deyil. Our, bizim. Their, onların. Bax, bunlardan sonra nə cür istəyirsən isim yaz. Məsələn, yaz my textbook, mənim dərsliyim, your father, sənin atan, əgər sənin mənasında deyirəmsə, sizin mənasında deyirəmsə, deyirəm your fathers. Məsəl üçün, bir uşağa deyirəm, bala, sənin atan harada işləyir? Your father, where does your father work? Bir də var, bir neçə şagirdə baxa deyirəm, sizin atanız, yəni artıq siz cəmsizsə, atanız da cəmdir. Your fathers, where do your fathers work? Sizin atanız, bax gördüyünüz kimi, bu həm sənin, həm də sizin. Ona görə isim ötərzədə yazdım. His number, məsələn, onun nömrəsi. Her boyfriend, onun oğlan arkadaşı, her boyfriend. Davam edirəm. It's location. Məsələn, bir xəstəxanadan danışıram, deyirəm, onun yerləşdiyi yer. It's location. Our house, bizim evimiz. Their attitude, onların fikri, münasibəti, attitude. Görürsünüz, bax, bunlardan sonra nə yazırsan yaz, nə inirsən elə isim işlət. Onlarla cümlə bitirmə. Bax, dərstə bax, biliyorsun, my yazmışsan, bura boşdur, bala, isim yoxdur. Avtomatik, səhvdir. Your yazmışsan, nöqtə qoymuşsan, avtomatik, səhvdir. Bunlar bizdən mütləq isim istəyir. İkincinin adına baxaq. The absolute form, müstəqil forma, isimsiz işlənən yəli əvəzlər. Fikir verin, dərsin adı özü-özünü izah edir. Fikir verin, isimsiz işlənən yəli əvəzləri. Bu əvəzliklər nə cür işlədirsən işlət, bax görürsən də isimsiz işlət. İsim gəlməsin özlərindən sonra. Müstəqil, mine, yours, tərcümələri eyni də qala bilər, ki də artıra bilərsən, mənim, mənimki, yours, sənin, səninki, his, onun, onunki, hers, yenə ours, bizim, bizimki, theirs, onların, onlarınki. Bax, bunlara nə isim yazacam, bax, bura isim yazmışam, bura nə eləyəcəm? İsim üstündən xətt çəkirəm. Cümlə bitir, cümlə başla bunlarla, cümlənin ortasında yaz bunları, amma isim yazma. Bax, fərqləri budur. Bunların ən gözəl keçirilməsi təbii ki, bunların müqayisəli şəkildə öyrənməkdir. Gəlin, baxaq. Bir şey də unutmayaq ki, bax, bu yəli əvəzləri cümlədə təyin funksiyasındadır. Bizim ana dilimizdə belə bir yox, belə bir məqam yoxdur. Bizim ana dilimizdə sintaksisdə ümumiyyətlə yəli hal yoxdur. O qoşulduğu sözlə bir cümlə özü olur. Amma ingilis dilində, bax, dönə-dönə vurğulayıram, təyin funksiyasındadırsa, deməli, özündən sonra isim gələcək. Bunu unutma. Amma bu əvəzlər isə mübtədə ola bilər. İsmi xəbər o, hansı ki biz mürəkkəb xəbərin ad hissəsi deyirlər. İsmi xəbər ingiliscə, predicative. İsmi xəbər ola bilər, yəni bunları zəhmət olun, tamamlıq ola bilər, fərqi yoxdur. Nə olur olsun, isim işlətmə özündən sonra. Mən silməmişdən deyim ki, bax, bunlar haqqında isə sizə ayrıca danışacağım. Sonra burada it's, burada yox. Yəni praktikada, heç bir xarici ədəbiyyatda siz it's-i görəcəksiniz də gördüyünüz kimi isimlər işlə. It's location, bundan yox. Varsa işlədərimiz çıxardın görək, nətər işlədirsiniz, nə inirsiniz, harada görmüşsünüz. Yəni, yoxdur da demirik. Ancaq işlənməsini də görməyəcəksiniz. Davam edək. Baxın, isimdən işlənən yəli əvəzləri, isimsiz işlənən yəli əvəzləri. Görün, praktikamızda belə bir şeylərə özünüz və ya
İngiliz dili öyrənəndə hər hansı bir qrupda olan bir nəfərdən belə bir cümlələr eşitmişsiniz, bax. I like my house. Mən mənim evimi sevirəm. Mən evimi sevirəm. Uşaqlar, bizim ana dilimizdə mənsubiyyət şəkilçiləri var. Ona görə ana dilimizdə yəli hal ingilis dilindən daha az işlənir. Mən mənim evimi sevirəm demirəm, amma ingiliscə axı house-umu deyə bilmirəm, house-umu sevirəm. Nə? Axı ya ingilis dilində bu qrammatik şəkilçi yoxdur. Yəni mənsubiyyət o şəkilçisi yoxdur axı. Onu onlar məcbur işlədirlər. I like my. Sonra dəfələrlə baş şagirdlərdən belə bir şey görürəm. They are doing their homework. Onlar onların ev tapmış. Nə danışırsan? Nəsə onlar onların ev tapmış. Onlar öz denən. İstəyirsən ən rahat formada, hamısı ilə öz denən. Ya da heç nə demək, tərcümə eləmə. They are doing their homework. Onlar ev tapşırlarını edirlər. Yəni, yəli əvəzləri bu xırda bu şəxs özündən sonra özünə aid olan yəli əvəzləri. Tutaq ki, I ilə, my, you ilə, your, his, he ilə, his gələndə o yəli əvəzlərini tərcümə eləməyin. Tək gələndə, hansı ki o cümlənin əvvəlində zaten, onu da tərcümə eləyin. Məsəl üçün, his friends, onun dostları, görsə başlanğıcda gətirirəm. His friends visited him. Onun dostları ona baş çəkdilər. Yəni burada elə də anormal olmur. Hətta burada da belə istəsən deməyə bilərsən. Dostları ona baş çəkdilər. Yəni hökmən deyil deyəsən onun dostları. Ancaq bizim dilimizdən az, deməli bizim dilimizdə az istifadə olunur yəli əvəzlər, amma ingilis dilində çox. Bir daha səbəbini deyirəm, çünki bizim dilimizdə mənsubiyyət şəkilçiləri var. Gəlin müqayisəli formada öyrənək. Ba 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 ba. My, bir də mine. Mənim, mənim isə eyni cür tərcümə elə. Bax, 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 bax. Deyirəm, it is my coat. Bu, mənim paltomdur. My coat. Amma ikinciyə bax, ikinciyə bax. Deyirəm, this coat is mine. Sən bundan cümlə bitirə bilərdinmi? Xeyr, bu isim istəyir. Amma bundan bitirə bildin. İsim gəlmir. Bəs yəli, isimsiz işlənən yəli əvəzlərinin o mahiyyəti nədir? Heç nə, yadınıza saxlayın. Əvvəldə adı çəkilən isim əvəz eləmək. Bax, bu palto mənimdir. Yəni, mənim paltomdur. Həmişə təsəvvür olunacaq, amma heç vaxt işlənməyəcək. Həmişə təsəvvür olunacaq, amma heç vaxt işlənməyəcək. Bax, isimsiz işlənən yəli əvəzlərini, bax, belə mahiyyətini anlamaq üçün ismi qırıb atmayın. Yəni, necə başa salım sizə? Yəni, çox böyük səhv eləyər. İsimsiz o hərəkət eləyə bilər. İsimi əvvəldə istəyir o. Yəni, fikir verin, yəli əvəzliyi isimdən. İsim və yəli əvəzliyi ismi özündən sonra, bu isə özündən əvvəlki, özündən sonra təsəvvür olunsun. Yəni, ismi bir dəfəli düşüncədən silib atmırıq, amma qətiyyən işlətmirik. Yəni, yazıda yazma. Yazıda bax, cümləni bitirdim, amma bundan bitirə bilməzdim. Amma burada bu isim əvvəldə yazıb, orada təsəvvür edirəm. Gəlin birindən baxaq, çıxıram eşiyə, bir üç dənə maşında göstərirəm. Deyirəm, which is your car? Hansı sənin maşınındır? Your car. Ola bilər işlətməyim isimi. Olar yorla cümlə bitirim. Xeyr. Amma burada baxın. İkinci cümləyə bax. Which car is yours? Which car is yours? Gördünüz? Burada isə car əvvəldədir, yours-dan sonra təsəvvür olunur və qətiyyən yaza bilmərəm. Bax, adlarına gəlin, bir daha öz sözlərinizlə tərif verin, öz sözlərinizlə izah verin. Yəli əvəzləri isimlə işlənir, isimsiz işlənmir, isimi mütləq tələb eləyirlər, hava su kimi tələb eləyirlər, cümlədə onların düzgünlüklərini özlərindən sonra gələn isim göstərir, amma isimsiz işlənən yəli əvəzləri əvvəldə adı çəkilən ismi özlərindən sonra təsəvvür olur. Əvvəldə adı çəkilən ismi onlar əvəz eləyirlər. Amma özlərindən sonra heç vaxt isim yazmaq olmaz. Yazsan səhvdir. Mine-dan sonra isim yazma. Yours-dan sonra isim yazma. Hers-dan sonra isim yazma. Always-dan sonra isim yazma. Zeyaz-dan sonra isim yazma. Dönə-dönə deyirəm. Gəlin baxaq. İndi sizə bir sir göstərəcəm. Hansı ki... Səhv cavab verəcəksiniz birinci dəfə. Bax, bir fərq göstərirəm sizə. It is my or it is mine. Diqqətlə baxın.
Bax, sizə ilk dəfədən sual versəm ki, it is my düzdür, yoxsa it is mine? Deyim, nə deyəcəksiniz? Deyəcəksiniz, it is mine. Ancaq bir, bax, ikicə dəqiqə bundan əvvəl dediyimi yadında saxlamışsansa, deyəcəksən, ikisi də səhvdir. Bax, mənalı cümlə qurmaq üçün, anlayışlı, leksik cəhətdən düzgün cümlə üçün hər iki səhvdir. Niyə? Çünki it is mine, təbii ki, göydə görürsən ki, bax, çox su kimi anlayırsan ki, bundan sonra isim yoxdur, avtomatik səhvdir. Amma it is mine yazılışsa görürsən ki, problem yoxdur. Amma mənaca, axı dedik, isimsiz işlənən yəli əvəzlikləri özlərindən sonra isim istəməsələrdi, amma həmişə təsəvvür olunur. Axı bu cümləni verib elə promoy, birbaşa cümlə verib, əvvəldə bir isim adı çəkilməyib, mətin daxilində deyil. Bundan sonra isim nə gəlir, nə də təsəvvür olunur. Amma biz demişdik ki, gəlməsin. Amma təsəvvür olunsun. Yəni, gəlməsi minus, təsəvvür olunması plus. Burada da demişdik, əvvəldə gələk isimin adını çəkək ki, sonra təsəvvür eləyək. Bax, bu mahiyyəti anlasaz, isimsiz işlənən yəli əvəzlərini rahat başa düşəcəksiniz. Gəlin başqa cümlələrə bir daha baxaq. Məsələn, onların cavabı demək istəyirəm. Their answer. Bax, Z-dən sonra olardı mı isim yazmayayım? Qətiyyən. Their answer. Onların cavabı is better than... Onların cavabı bizimkindən yaxşıdır demək istəyirəm. Our yazın cümləni bitirin mi? Nöqtə qoyun mu? Xeyr, axı, our isimdən işlənən yəli əvəzlikdir. Bəs... Always yazın mı və isim təsəvvür olunsun mu? Bəli, o düzdür. Baxın, onların cavabı bizimkindən yaxşıdır. Bu, always-dən sonra nə təsəvvür olunur? Answer ismi. Yəni, burada Z-yəz deyildi, Z-yədi yazmalıydım. Burada isim var və burada yazmaya da bilərəm, amma always şəkilində. Ancaq always şəkilində. Məsələn, başqa bir. Deyirəm, I... Like my house. Mən evimi sevirəm. Nöqtə. Do you like yours? Sən də özünkünü, sən də öz evini. Fikir ver. Mən evimi sevirəm. Sən də öz evini sevirsən. Fikir ver. Yours öz evini əvəz elədi. Yəni, house əvvəldədir. Maydan sonra mütləq yazmalıydım. Amma ikinci tərəfdə house istəmirəm yazım. İstəyirəm elə onu yours-la əvəz eləyim. Bu halda yazmıram. Heç yaza da bilmərəm. Çünki yours isimsiz işlənən yəli əvəzliyidir. O özündən sonra isim istəmir, amma təsəvvür olunur. Ancaq təsəvvür olunur. O da gərək əvvəldə olsun ki, təsəvvür eləyim. Gəlin birinə də baxaq. Demək istəyirəm ki, don't take that coat, o paltonu götürmə, it is, itlə burada paltonu əvəz edirəm, it is hers, o onundur, yəni sən götürmə, onundur, fikir verin, burada yenə də, palto sözü təsəvvür olunur hers-dən sonra, amma qətiyyən yaza bilmərəm. Yəni, burada hers sanki bərabərdir her coat. Bax, bu yazılış da sizə, bax, bunu beynimizdə daha rahat qavranması üçün açacaq cümləni fikir verir. O paltonu götürmə, o onundur, yəni onun paltosu. Her yazmışamsa ismi yazmalıyam, hers yazmışamsa isə təsəvvür edirəm və yazmıram. Davam eləyək. Davam eləyək. Diqqətlə. Mən sizə indi his haqqında danışmaq istəyirəm. Gördünüz ki, his həm isimlə işlənən yəli əvəzlərin içində idi, həm də isimsiz işlənən yəli əvəzlərin içində idi. Yəni, bax, bir dənə his haqqında belə deyə bilərəm. Özündən sonra mütləq isim gəlməlidir
gəlməsə də təsəvvür olunmalıdır. My haqqında deyə bilmərəm, çünki o mine versiyası var. Your haqqında deyə bilmərəm, yours var. Always, they haqqında deyə bilmərəm, always var, theirs var. Her haqqında deyə bilmərəm, hers var. Amma his'in həm isimdən işlənən hissə, həm də isimsiz işlənən forması eyni olduğu halda, eyni olduğuna görə mən bu qaydanı deyə bilərəm ki, his'dən sonra isim yaz, istəyirsən yazma, təsəvvür elə. Təsəvvür qaydasını biz ta sentyabrdan bilirik ki, təsəvvür qaydası odur ki, əvvəldə adı çəkilir, sonra yazmıram, təsəvvür eləyirəm. Yəni, boş-boşuna təsəvvür olmaz. Məsələn, bax, deyirəm ki, He is doing his. Saxlaya bilərəm, bax, he is doing his. Xeyr, çünki isim yox, təsəvvür də olunmur, ismi yazmalıyam. Deyirəm, he is doing his homework. O ev tapşırığı nedir? Öz ev tapşırığı. Lazım deyil demək, o onun ev tapşırığı nedir? Deyin, o ev tapşırığı nedir? Bir də var, əmr cümləsi gətirirəm əvvəldə, baxın. Deyirəm ki, do your homework yourself. Ev tapşırığı özün et. Let him do his. Qoy o da özünkün eləsin. Bax, əmr cümləsidir. Yəni, bax, do feilinlə başladım. Sən öz ev tapşırığını, sənin ev tapşırığını, yəni lazım deyil. Burada your tərcüm eləmək, özündən sonra mütləq isim gəlir. Sən öz ev tapşırığını, dedim, öz kimi də tərcüm eləyə bilərsiniz cümlənin ortasında gələndə. Öz tapşırığını özün et. Let feilinə yadıca gəlir, tanış olmuşduq əmr cümlələrində ki, özündən sonra to-suz məsdər tələb eləyir. To-suz məsdər es qəbul etmir, to-su olmur, adında to-suz məsdər deyirsən, zamana görə dəyişmir. Özü sadə formada, qup-quru feil deyirik, qup-quru formada, do formasında qalır. Feildən sonra gəldiyinə görə burada he yox, məhz him, çünki obyekt lazımdır. İndi his tərcümə. Sən öz ev tapşırığını özünlə qoy, o da özünkünü eləsin. Fikir verin, hisdə dedim axı, ismi yazmaq da olar, təsəvvür də eləmək olar. Təsəvvür. Təsəvvür də etmək olar. Bax, hisdən sonra burada isim yoxdur, amma homework ismi təsəvvür olunur. Baxın, sən öz tapşırığı özün elə, qoy, o da özünkünü eləsin. Davam eləyək. Davam eləyək. İts haqqında danışmaq istəyirəm sizə. İts haqqında danışmaq istəyirəm. Keçən it haqqında danışanda dedi ki, non-human, qeyri-insan. Yəni, ideya, əşya, heyvan və s. Amma insana lazım deyil. İts əvəzliyi, yəli əvəzliyidir. Özündən sonra mütləq isim gəlməlidir. Ən əvvəla bildirmək istəyirəm ki, it apostrof s. Ümumiyyətlə, şəxs əvəzlərlə apostrofu yaddan çıxarın. Bəyəm, ayın yəli əvəzliyi eyes idi, ay apostrof s idi. Yəni, it apostrof s ya izdi, ya həzdi. Yəli al deyil, yəli al belədir. Yəni, bir dəfəli beyninizdə həkk eləyin ki, şəxs əvəzlərin, yəli allarının öz xüsusi forması var. Onu apostrof s ilə düzəltmirlər. Onu apostrof s ilə düzəltmirlər. Bax, bizim bir yaxşı bir metodumuz var. İts yəli əvəzliyi fikrin başlanğıcında gətirəndə onun kimi tərcümə eləyin. Ortasında gətirəndə öz kimi tərcümə eləyin. Bax, bizim bir məşhur cümləmiz var, baxın. Quba is famous for its apples. Quba is famous for its apples. İtsdən sonra isim, yəli hal qaydasına uyğun olaraq hərəkət elədim. Quba öz almaları ilə məşhurdur. Quba is famous for its apples. Fikrin ortasında, yəni Quba Qubanın almaları ilə. Bax, burada its sözü Qubanı əvəz elədi. Its sözü Qubanı əvəz elədi. Bax, bunun ən yaxşı, bax, hansı metodunu öyrənə bilərsiniz? Baxın, məsələn, the roof of the house. Of the house. Evin damı, yəni its roof. Onun damı, yəni evə əvəz elədim itlə, its roof. Və yaxud da birində deyək,
Məsəl üçün, Baku's beauty, Bakının gözəlliyi, its beauty, onun gözəlliyi. Bax, əvəz eləyirəm və isimlə işlədirəm. Əvəz eləyirəm və isimlə işlədirəm. Məsələn, indi fikrin başlanğıcında gələk və öz kimi tərcümə eləməyək. Burada ortasındaydı, yəni dedim, Quba is famous for its apples. Quba öz almaları ilə məşhurdur. Bir də burada sizə verdiyimiz qaydadan deyir, I don't like this coat. Ardıca. Its buttons are too big. I don't like this coat. Mən bu paltonu bəyənmirəm. Paltodan gedir söhbət. Onun düymələri, its buttons are too big. Çox böyüdü, həddindən artıq böyüdü. Fikir verin, fikrin əvvəlində gələndə onun, fikrin ortasında gələndə isə öz kimi tərcümə edin. Mən bu paltonu bəyənmirəm. Onun düymələri çox böyükdür. Deməli, biz burada yenə də deyirəm, fərqi yoxdur. Əşya, heyvan, ideya, yəni non-human, qeyri insani bir varlıqları bildirirəmsə, onları itlə, yəli aldı isə itlə əvəz edirəm. Diqqətinizə görə təşəkkür edirəm. Gələn dərslərdə yenə biz yerdə olacağıq.